Metal Design şirkəti olaraq komanda yaranıb 4 ilə yaxındır komandamız var. Əvvəlcə başladıq Həvəskarlar Liqasında çıxış elədik. Yəni şirkət işçiləri oynadı birinci. Sonra yavaş-yavaş futzalçılar, profesional futbolçular cəlb elədik. İkinci dəstədə, birinci dəstədə il bə il çıxış eləyə-eləyə dəstələr. Həm də iki komandamız oldu. 2 il bundan qabaq 2 komandamız var idi. Birinci həvəskarlarda oynayırdı, sonra birinci dəstədə. Bu ildən bir komandamız birinci dəstədə çıxış eləyir, bir komandamız çıxış eləyir. Əzində, bu komand var, indi həvəskarlardan başlamış ümumi tarix, yəni ilk ildir ki, yüksək liqadasınız. Təbii ki, yavaş-yavaş irəli doğru addım atılıb, yəni həvəskarlar, sonra liqalar, divizyon deyək, divizyon komandalarından və gəlmişsiniz yüksək liqaya. Və bundan sonra komandanın qarşısına qoyulan hədəflər, istiqamətlər necədir, bir baş məşqçi kimi, necə istiqamətləndirirsiniz, ən çox hədəfləriniz nədən ibarətdir? Yəni, aldıcılıqdan görsən ki, biz yuxarıya doğru hədəflər ged-gedə istəyirik daha yüksək nailiyyətlər əldə edək və buna doğru da işlər gedir. Nə dərəcədə indi yavaş-yavaş öyrənə-öyrənə, öz bildiyimiz qədər. Futzalçılarınız sizin etimadınızı, sizin verdiyiniz tapşırıqı tam yerinə yetirə bilirlərmi? İndiki turnu cədvəlindəki mövqeyiniz qanun edicidirmi? Tam qanun edici deyil. Mən bir dəfə də qeyd eləmişəm bunu. Mən orta qeyd edirəm, yəni çıxışlarını, uşaqlarını. İstədiyimi almamışam, ancaq laf elə də zəif çıxış eləmir. Yəni orta, bundan da yüksək biz yaxşı çıxış eləyə bilərik. Bu komanda ilə bu alınmır, yoxsa necə? Yəni heyət cəlb olunmalıdır, yeni üzvlər olmalıdır, yoxsa necə? Nə satışmır? Yeni üzvlər elə mən demişəm, yenə mən bir dəfə qeyd eləmişəm. Biz Azərbaycanlılara üstünlük veririk. Legionerlər bu illəri biz nəzərdə tutmalıq, legionerlərlə çıxış edir. Yəni bizdə olan ən böyük belə də dərd səhəmiz, travmalar, zədələr. Zədələr bizi öz gücümüzdə çıxış edilməyə imkan verilmir. Bu da indi olur da futbol da, idman da, nələr. Bu vaxtları fikirləşir, hamımız birbirimizlə fikirləşir ki, bu necə olur ki, bizim başımıza belə hələ də oturur bir sual altında, hə, buna cavab tutulmur. Zədələr gəlir, elə bir rəqamda zədə alır ki, bütün oynayacaq, bütün günləri qəşən məşq eləyir, gəlir oyun günü bir görsən, elə bir zədə alır ki, oyunda çıxış eləmir. Bütün planlar alt üstün, oyuna hazırlığı, taktiki, orada çox şeylər var da. Yəni, ona görə də bizim başımıza neçəndi dəfədir bu gəlir. Yenə marafonla oyundan qabağa, əsas oyuncularımızdan biri bir gün qabağa məşqdə heçsindən zədə aldı, bütün taktiki planlarımız dəyişdi. Görürəm, mən də oyunu izlədiyim halda gənc futzalçılar yanaşı veteranlar da, veteran futzalçılar da var. Yəni onların sürəti, fiziki durumu, yəni onlar veteran futzalçılarla belə deyək, tandem təşkil edə bilirmi? Biz necə deyək, tandem təşkil etməsə də veteran futzalçılar lazımdır. Komanda cavanlar onların çox şey öyrənir. Atay Əzimovdur, Rəcəb Fərzadədir. Bu futzalçılar yığmada oynayırlar, çox oyunlar görürlər, çox təcrübələr var. Cavanlara mütləq bu təcrübə lazımdır. Mütləq bizim fikrimizdir, rəhbərliyin də mənim də fikrim. Bunlar ona görədir. Tendin bəli, olur ki, cavan kimi qaçmasa da, onun da öz üstündür. Bir çox komandalarda mütəxəssislər düşünürlər ki, legionerlərin cəlb olunması köməkçi funksiya daşıyır və rəqabəti artırır. Siz bunu ümumiyyətlə düzgün hesab etmirsiniz, yoxsa legionerlərin cəlbi maliyyə ilə bağlıdır? Yox, yox. Legionerlərin gəlməyə demirəm düzgündür. Bəli, çempionatın marağını artırır. Həm də səviyyəsini də artırır. Bunu bizim rəhbərlik tərəfindən də, həm də mənim də öz fikrimdir ki, bu il belədir. Bəlkə biz də gələcəkdə, biz də legionerlə çağırıcıyı, komandayı cəlb edəcəyik. Ancaq bu il fakt bu planda işlədik, bu fikirlə işlədik. Ancaq yox, əlbəttə ki, legionerlərin gəlməyi çempionatın marağını da artırır, keyfiyyətini də artırır, təzə-təzə oyunçular, çox şeydir bu. Maliyyə ilə bağlı deyil ki? Yox, deməzdim, yox. Maliyyə ilə bağlı deyil. Bu çempionatda komandanızın əsas rəqibləri, gördüyünüz rəqiblər, güclü rəqiblər kimlərdir ki,
olan oyununun havası belə deyək də daha möhtəşəm olur. Hazırlıq, məsuliyyət daha fərqli olur. Yox, bu çempionatda əsas rəqib hələ hamısıdır. Bir yəni, Arazı, indi Araz çempionatımızın lideridir belə götürəndə. Ancaq hələ Arazla da. Bu il maşallah çempionat çox maraqlı. Çox maraqlı. Bütün komandalar bir-birinlə yəni görürsüz də aramızda neçə xal fərqi var maraqlı. İndi onları elə getirib ki, onlar uğurlu çıxış edirlər, bu xalları toplaya bilirlər. Bizdə məsəl üçün bəzi çatışmamazlıqlar görə qalmışıq qeydim üstə 12 xal, 15 xal qaldı. Biz oyunumuzu gördüsük. Biz də uda bilərdik, bizim qollarımız gelsəydi biz bəzdə, yəni olar. Heçsə də ola bilərdi, yəni heç kim deyənməz ki, bir daha kimsə kimsə çıxıb. 7 komandalar sistem isə göstərir ki, bir oyun oynayırsınız, ondan sonra 10 gün gözləyirsiniz, 15 gün gözləyirsiniz, növbəti rəqibiniz gələcək. Çünki çempionat elədir, fasilə çox olur, boşluq çox olur. Yəni bu bir mütəxəssis olaraq, baş məşqçi olaraq, yəni belə bir duruma münasibətiniz necədir? Nə çıxış yolları göstərərsiniz? Bəli, 7 komanda azdır. Azdır, amma bir şey də var ki, o necə gəldi komandalarda dəvət eləmək düzgün deyil. Yəni getirəsən, çağırasan, 15-16 komanda eləyəsən, tez-tez oynayasan, bir-birini 15-0 vurmağa, 10-0 vurmağa, o da maraqlı deyil. Keyfiyyətli 10-12 komanda, yəni bunun üstündə işləmək lazımdır, keyfiyyətli komandalar olsun. Normal olsun, yəni bax, bu cür olsun, yəni kim kimisə udmağı da bilmək olmasın ki, kim kim udacaq, kim qalib gələcək oyundan sonra, heç kim bilməsin hesab. Yoxsa getir 15-16 komanda elə, bu da keyfiyyəti artırmayacaq. Yəni, zəif komandalar haradan gəldi, yığma komandalar çıxsın, 15-0, 16-0, hətta 26-27-0, bu da maraqlıdır. Yəni, o komandalar, amma bu da futzalın yenə gəlir ki, fəlasına qalır. Bizdə futzal məktəbi, uşaq məktəbi yoxdur, bizdə futzalçı yetişmir. Bizdə futzalçılar necədir, hamı Hə, sən az oynayırsan, gəl bizdə oynayacaq, ya da böyük futbolda. Bildiyimiz 2-3 komandada uşaq futzalı artıq start götürüb, Fənər başlayıb, Fənərdə uşaq futzal məktəbi yaradılıb, Marafonda bu tezəlikcə start verilib. Yəni, sizdə bu komandada, yaxşı, bu rəhbərlik qarşısında bir şərt mi deyə, bir əsas tələb mi deyə qoyursun, yəni gələcək perspektiv üçün indidən düşünmək lazımdır. Üçüncü planlarımız təqribən belə bir şeylər var ki, bu ikinci komandamız, birinci dəstədə çıxış edilən ikinci komanda bizdə əsas orada cavan deyə də futzalçı deməyə, deyə bayaq dedim ki, bizdə futzalıdan götürən böyük futboldan belə tapılıq uşaqlar ki, perspektivli uşaqlar ki, onları futzalı öyrədək və yüksək liqada oynayan komandamızı hazırlayaq. Birinci dəstədə iştirak elədiyimiz komandanın məqsədi budur. Yəni, iki komanda rəhbərliyə, iki komanda saxlamasından məqsəd budur. Bu gün hələ ki, uşaq məktəbi haqqında, lab kiçik yaşlar haqqında biz hələ ki, yox. Ancaq 17 yaşlılar, 16 yaşlılar biz axtarıq. Axtarıq, fikrimiz də var ki, o yaşlılar komandası yaradaq. Olmayan yerdə də axtarmaq biraz müşkül olacaq. Və ona görə deyəm, uşaq məktəbi mütləq lazımdır. Birinci onu deyim ki, bu komandla yaranmasında Elçin müəllim Zeynalov, iş adamı, mənə müraciət etdi, bir veteran futbolçumu. Mən də onun qəbul elədim. Başladıq bu klubu yaratmağa. 2015-ci ildən, deyim sizə, 2015-ci ildən bu klub Ədilə Nazirliyindən tərəfindən təsdiq olunur, qeydiyyatdan keçir. Ataq, siz deymişkən, 4 ildə oynayırıq, həvəskarlardan başlamışıq. Yavaş-yavaş hər il artmağa. Məqsəd də ki, bu bizim Elçin müəllim iş adamı olduğuna görə mənə bu futbolu həval edib də, bu futsalı. Onun da bir amalı var ki, çalışın yığmada bizim klubdan yetişdirilmiş futbolçular olsun. Mən deyim, bəli, milli zülər olsun. Həm də bilirsiniz ki, hər yerdə qıtlıqdır futbolçu. Futbolçu dələ var, ancaq oynayan bir həm böyükdə, həm kiçikdə çox çətindir futbolçunu tapmaq.
Ona görə indi çalışırıq biz də ki, indi özü də bilis, iki komanda var. Biri birinci dəstədə, biri yüksəkdə. Onunla belə çalışırıq ki, biraz da futbolçu axtara tapaq. Ancaq bizim ancaq planımız da o var ki, bu il Allah qoysa məktəb açaq. Məktəb necə məktəb? Aşağı yaş qrupu yox. Aşağı yaş qrupunda mənə elə gəlir ki, düzdür, böyük komandalarda var. 7 yaş, 8 yaş. Mənə elə gəlir ki, futbol üçün 15 yaşından tez olmaz. 15-17 yaş bu qrupları, bu yaş qrupunda işləmək olar. Yəni, futbolu dərk eləsinlər. Yoxsa 7 yaşında, 8 yaşında uşağı hələ belə top verirsən, o böyüdə bəlkə də yavaş-yavaş əmələ gələ bilər. Ancaq mənə lazımdır ki, heç olmasa futbolu dərk eləsin 15 yaşında. Akademiya istəyir açaq, məktəb açaq. Niyə görə 8 yaşında açmaq istəmirik, 8-10 yaşı yığmaq istəmirik? Ona görə ki, yarış yoxdur. Yarış olmayanda da uşaq məktəb artıra bilmir. Yəni, inkişaf eləyə bilmir. Rəqabət olmayacaq deyə? O səbəbdən biz belə fikirləşmişik ki, 15-17 yaşları yığaq. Həm də siz də bilirsiniz ki, 20-ci iləcən bizim beynəlxalq turnirlərimiz yoxdur. 20-22-dədir. Bu, Avropa çempionatı, dünya çempionatı. Ona görə də bizə lazımdır ki, bu ildən 15-17 yaşlara baxaq ki, 3-4 ilə həmin uşaqlar olur 20-21 yaş. Gələcək plan üçün yaxşıdır. Mən onunla razılaşıram ki, amma bir şeylə də razılaşmayacağım. Onu mən də sizə deyim. Bu fikir mübadiləsində hər kəsin öz fikri var. Siz klub nümayəndəsi olaraq bilirəm. Düşünürsünüz ki, yəni qısa 3-4 il ərzində bir nəticəyə olan bir gələcək plan qurasınız. O plan yaxşıdır. İndi bugün gəlin görək, İtal dizayn uşaq futzalı yaratmadı. O komanda yaratmadı, bu komanda yaratmadı. Və o dedi ki, heç kimdə yoxdur, mən yaratmayım. Bu dedi, mən yaratmayım. Bu da düzgün yoldur. O da düzdür. Ancaq gəlin real danışaq da. Komandaların sayı azdır. Yəni də tutaq ki, marafon düzəltdi, biz düzəltdik. 3 komanda ilə də siz klubla da çempionatı keçirmək olar. Bundan belə danışaq. Bu il siz 3 dənə komanda yaratdınız. İtalya Dizayn yaratdı, Marafon yaratdı, Fənər yaratdı. Gələn il Araz yaradır və yaxud o bir komanda yaradır. Yəni, uşaq futzal məktəbinin də olması, siz mütəxəssisiniz, siz məndən də yaxşı bilirsiniz ki, 8-10 yaşlı uşaq oynamasa da ən azından meydan amili biləcək, ən azından fiziki cəhətdən daha da möhkəm olacaq. O cəhətdən məncə uşaq futzalında düşünmək lazımdır. Düzdür, siz düz buyurursunuz. Əgər gənə deyirəm, əvvəl biz deyirik 15-17-ni düzəldik. Yəni, profesional komandaya yaxın, böyük komandaya yaxın. Gələcəkdə, bəli, mən... Komandalar çoxalar, uşaq futzalı siz də yaradarsınız. Yəni, biraz artım olar. Mütləq, bəli, mən də sizinlə razıyam ki, məktəb olmalıdır da, məktəbsiz nə ola bilər? Tutaq ki, o vaxt elə bizim vaxtımızda kütləvilik niyə görə əmələ gəldi? Məsələn, mən özüm min futboldan başlamışam. Niyə görə? Məhəllə futbolu olub. İndiki uşaqlar məhəllə görmürlər. Hər klubun da öz meydançası, öz zalı olmalıdır ki, daha bir yerdə yığışmayaq. Bizim vaxtımızda, mən 95-ci ildə birinci dəfə yığma komandanın baş məşqçisi olmuşam, Şakir Qədəbovla. O futbolçulardan İndiki futbolçulardan fərq nədədir? Tutaq ki, biz məşqi keçirdik onlara, düzüm mən deyim də. O vaxtları mən böyük futbol oynamışdım, məşq prosesini bilmirdim. Biz bütün o böyük futbolun operasiyalarını, məşq prosesini eləmişdik xırda şəkildə. Mini futbolunda. Həm də o futbolçuların bunlardan xüsusiyyətləri, yəni robot deyildilər. İndiki uşaqlar bir balaza, tutaq ki, müəllim o sözü deyib ki, əgər məşqdə deyir ki, bunu belə elə, həmin çıxır, həmin anı o cür nə edir? İndiki komandalar heyətinin üzvlərinə razılısınız? Bugün üçün yox, mən razı deyiləm. Mən bu uşaqlardan çox şey gözləyirdim sizi. Mən hələ gəlir ki, tutaq ki, özünüz də bilirsiniz, 4 komanda da, 4-5 komanda, yəni bugünləri imkanı var ki, bir-birinə rəqabət aparsınlar. Mənə elə gəlir ki, bu illəri üçü tutsaq, bəli, mənə qanaat baxış sahibi.